Avqustun 23-ü 169 yeni yoluxma, 151 sağalma. 24-ü 152 yeni yoluxma, 111 sağalma. 25-i 133 yeni yoluxma, 86 sağalma. 26-sı 148 yeni yoluxma, 91 sağalma. 27-si 137 yeni yoluxma, 83 sağalma. 28-i 142 yoluxma, 97 sağalma. Və dünən, yəni avqustun 29-u 188 yeni yoluxma, 115 sağalma. Məncə artıq rəqəmlər hər şeyi deyir. Son bir həftənin yoluxma və sağalma dinamikasıdır. Yumşaldılmalara getdikcə virusa yoluxanların da sayı artır. Doğrudur. Ölkə ərazisində sanitar epidemioloji vəziyyət nəzarət altında saxlanılır və bundan bir neçə ay öncəki dövrə baxsaq, həmin rəqəmlərlə müqayisədə bugünkü rəqəmlər bizi sevindirir. Amma buna baxmayaraq, dünya ölkələrinin təcrübəsi də onu göstərir ki, açılmalara doğru getdikcə müvafiq olaraq da rəqəmlərdə artma tendensiyası müşahidə olunur. Gördüyümüz kimi 5 avqust tarixindən etibarən açılmalar və yumşalmalar tədbirləri həyata keçirilir və vətəndaşlarımızın qayğıları da və onların istəkləri də nəzərə alınır və paralel olaraq epidemioloji vəziyyət də təhlil olunur və yekunda sanitar epidemioloji vəziyyətin bütün tərəflərinə cavab verən qərarların qəbul edilməsi həyata keçirilir. Ona görə də bugünkü yumşalmalar və bugünkü ab-hava hər birimizi sevindirir və bir qədər asudəlik də hiss olunur. Cəmiyyətimizdə bununla əlaqədar, amma bununla bərabər açılmalarla bilavasitə bağlı olaraq rəqəmlərin artma tendensiyası da hər zaman özünü büruzə verə bilər ki, artıq biz müəyyən bu tərəddüdləri də görürük. Gündəlik rəqəmlərdə artım və növbəki gün azalma, təzədən bir daha da artım və bəzi yerli klasterlərdə meydana çıxır və bu kimi hallar bir daha da bizə ehtiyatı əldən verməməyə, yenə də səfərbər olmağımıza və koronavirus reallığı ilə yaşamağımızı bir daha da hər birimizdən vadar edir. Bu dəqiqələrdə içimən qarışıq hər kəsin arzusudur əvvəlki sərbəst həyata qovuşmaq. Ən vəzifəlisindən tutmuş, ən sıravisinə qədər hər kəsin. Ancaq mövcud epidemioloji vəziyyət isə buna imkan vermir. Hələ demək olar ki, qapalı məkanlar fəaliyyət göstərmir. Ancaq açıq havada bəzi yerlərə icazə verilir. Yəni metro işləmir, qapalı yerlərdə restoranların fəaliyyətinə icazə yoxdur, iri ticarət mərkəzləri açılmayıb, yeni tədris ili hələ başlamayıb və s. Bununla belə artıq yoluxma 20-30 nəfər gündəlik olaraq artır və azalır. Daha çox yumşalma, daha çox virusa yoluxma deməkdir. Öz nəfsimizin qurbanı olaraq daha böyük problemlərlə üzləşə bilərik. Bu cür hallarla rastlaşmamaq üçün isə səbirli olmalıyıq. Səbirlə çox qısa zamanda hər şey əvvəlki halına qayıda bilər. Odur ki, özünüzü qoruyun.